Şəhər Şəhər Uşaq İncəsənət Məktəbi 1938-ci ildən fəaliyyətə başlayıb və illər boyu bu məktəbin nailiyyətləri çox olub. Mənim də təyin olduğum haradasa 2 il bundan öncə təyin olunmuşam və gəldiyim gündən mən də özümü doğrultmağa çalışmışam. Hal-hazırda məktəbimizdə 490 şagird təhsil alır. Həmən şagirdlərlə 187 müəllim məşğul olur. Müəllimlərimizin səviyyələri çox qənaət bəxşdir. Şagirdlərimizlə çox yaxşı məşğul olurlar və biz özümüzdə buna vaxtaşırı nəzarət edirik. Valideynlərlə iş prosesindən danışanda belə deyək ki, əlbəttə ki, hər bir valideyn bura öz evladını gətirəndə bir ürəyində arzu tutur və istəyir ki, evladı gələcəkdə böyük bir mütəxəssis olsun, yaxşı bir sənətkar olsun. Biz də bunu birinci gündən şagirdlərdən elə biz imtahan götürəndə biz onların hər bir tərəfdən onların istedadını yoxlayırıq. Əlbəttə ki, bu məktəbin tarixi çox böyükdür, 80 il az bir müddət deyil. İllər boyu bu məktəbdən görkəmli şəxsiyyətlər çıxıb. Məsəl üçün, mən onlardan bir neçəsinin adını çəkim. Bizim böyük bəstəkarımız Cavanşir Quliyev. Hal-hazırda Leningradda işləyir Faiq Çələbiyev. Sonra bizim Azərbaycan Respublikası Mədəniyyət Nazirliyində bizim ən çox hörmət bəslədiyimiz Natiq Mustafayev və çox insanların adını çəkmək olar ki, bu məktəbin belə görkəmli yetişdirmələri var. Əslində, Şəkinin tarixi bilirsiniz ki, çox qədimdir. Və bu tarixlərdə Şəkidən nə qədər bəstəkarlar, nə qədər görkəmli insanlar çıxıb, nə qədər professorlar. Və onu deyim ki, bir neçəsinin adını çəkim, Emin Sabitoğludur, Şəfiqə Axındovadır, Sabit Rəhman və digərləri, Cövdət Hacıyev, digər görkəmli şəxslər Azərbaycandan, Şəki çox görkəmli şəxsləri Azərbaycana bəxş edib. Və hal-hazırda da açığını deyim ki, şəxsən mən özüm bu məktəbə gələndən sonra belə bir fikirə düşdüm ki, bu Şəkinin qədimliyinə bağlı qədim alətlərdən bir folklor ansambl yaradım. Və onu da yaratdım. Siz bunu tədbirdə də gördünüz ki, bizim haradasa 12-ci, 13-cü aid olan qədim alətləri mən oturdum bunu internetdən, kitablardan oxudum və onları təqribi olaraq oxşar bir alətlər, belə deyək ki, həm özlərindən, həm də nətər deyim, restorasiya olunmuş formada. İndi əlbəttə ki, 12-ci əsrdən bura qədər gəlib çıxmış bir alət düzü yoxdur. Amma şəxsən məndə yoxdur, bəlkə indi haradasa. Amma mən onu haradasa belə restorasiya elətdirə oxşadıb və onlara və səslərini də aldıq. Və öz də şahid olduğu ki, səslənməsi də çox yaxşı idi. Bizim ansamblda şagirdlərdən də mən bir iki nəfər elə o da ansambla dəvət elədim. Həm heç olmasa müəllimlərlə bir yerdə onlar da professional səhnələrə öyrəşsinlər. İkinci tərəfdən də əlbəttə ki, şagirdlər üçün daha maraqlı idi o alətlər ki, görün bunun ifası nətəridir. Düzdür, şagird bugün tarda oxusa da, amma əlində ifa elədiyi alət, ud aləti onun üçün daha maraqlı idi. Onun pərdəsi var, bunun pərdəsi yoxdur. Yəni, bunların hamısını biz açığını deyim ki, vaxt aşırı, onsuz da biz bunu aşılamalıyıq ki, şagirdlərimizdə həm keçmişimizə qarşı, həm bugünümüzə qarşı, həm gələcəyimizə qarşı inamla hərəkətlərini eləsinlər. Biz demək olar ki, heç bir müsabiqəni buraxmırıq. Hansı müsabiqə varsa, biz orada mütləq iştirak eləməliyik. Ən azından bu mütləq vacib bir məsələdir ki, məsuliyyət ilə yanaşmaq lazımdır bu işlərə. Şagirdlərimizə qarşı diqqətlə yanaşmaq lazım ki, onlar sənətin incəliklərini daha dərindən bilsinlər. Hətta bir müsabiqə olanda demək olar ki, hər həftə şəxsən mən özüm müəllimlərə deyirəm ki, tapşırıram ki, gəlsinlər, şəxsən özüm yoxlayaq, baxaq və belə konsultasiya edib nə çatışmazlıq var, nə eləmək lazımdır və şagirdlərlə çox ciddi məşğul oluruq. Hal-hazırda bir ay öncə biz getdik rəqs müsabiqəsi Ağcabədə getdik Qarabağ kubokuna aldıq. Haradasa ayın ikisində Bakıda Azərbaycan kubokunu aldıq və digər müsabiqələrdə hansı müsabiqə bizə gəlsə, biz orada iştirak edirik. Mən 28 il müəllim işləmişəm və 28 il müəllim işləyəndə bir var imtahana hazırlaşılan, bir də var müsabiqəyə. Əlbəttə ki, müsabiqədə daha çox ciddilik lazımdır, daha çox ifaçılığa üstünlük vermək lazımdır. Hər bir məktəbdə, belə deyək ki, bəlkə də bir 10 nəfər, 15 nəfər şagird müsabiqəyə daha çox yararlı olur. Düzdür, məktəbdə 490 şagird təhsil ala bilər,
Amma müsabiqədə 490 şagird iştirak edə bilən, yalnız buradan seçim olan şagirdlər, istedadı olan şagirdlər və bu istedadlı şagirdlərlə də əlbəttə ki, istedadlı müəllimlər məşğul olur. Və bunların da hamısının ciddiliyi aparır, çıxardır, Respublika laureatı olur şagirdimiz, ikinci yeri tutur və yaxud da diplom alır və yaxud da sertifikat alır. Bunun heç bir önəmi yoxdur. Əsas odur ki, şagird o məsuliyyəti hiss eləsin və getsin o səhnəni görsün, professional səhnəni görsün və oradakı digər rayonların, indi əlbəttə ki, Bakı böyük bir şəhərdir, dünyada tanınmış bir şəhərdir, orada professorlarımız bizim, xalq artistlərimiz dərs deyir. Bizim özümüzün də ehtiyacımız var ki, biz gedək elə onları şagirdlərini görək. Əlbəttə ki, bu bizə də lazımdır, şagirdlərimizə də lazımdır. Daha çox onda inkişaf gedir məktəblərimizdə. Bizdə 89 məzunumuz olub, biz sonuncu imtahanlarda da valideynlərlə də maraqlanırıq və şagirdlərlə də maraqlanırıq və onlardan bir qismi təhsilini düzdür, musiqi sahəsində davam edir, bir qismi isə təhsilini istəyir ki, ali təhsil alsın. Əlbəttə burada oxuyub qutaran şagirdlərin hamısı, yəni ki, birbaşa musiqiyə yönəlmir, digər sahələrdə yönəlirlər. Amma ən yaxşı şagirdlərimizi əlbəttə ki, təbliğatına şəxsən özüm aparıram ki, bu gözəl musiqiçi ola bilər, gələcəkdə gözəl bir incəsənət xadimi ola bilər, bir böyük ifaçı ola bilər. Mən bunların hamısını görürəm ki, bu uşağın bu istedadı var və bu uşaq gedib hardasa Respublika müsabiqəsində bir yer alıbsa, deməli bu uşağın gələcəyi var. İndi yenə də bəzən hallarda valideynlərin fikri fərqli olur. Biz elə bir vaxt olur ki, biz onlara müdaxilə edə bilmirik. Əslində, mən bu məktəbə təyin olub gələndə, ümumiyyətlə, belə fikirləşdim ki, bilirsiniz, hər bir insan hər hansı bir yerə gedəndə bir qarşısına məqsəd qoyur. Mən də bura gələndə açığını deyim ki, gördüm ki, elə 2 ildən sonra məktəbin yubileyidir və fürsəti əldən vermədim açığı. Çünki bu elə bir məqam idi ki, həm məktəbin 80 illik tarixini göstərmək lazım idi, həm özümün hansı qabiliyyətim var, nə bacarıram, bunu göstərmək lazım idi. Həm də istəyirdim ki, elə fərqli bir, fərqli bir çıxış olsun. Çox sağ olsunlar. Bu işlə mənə köməklik göstərdilər. Cənab Elxan Usulov, bizim icra başçımız, çox böyük köməklik göstərdi bizə. Çox sağ olsun Zəlinə xanım Cavadova, bizim regionumuzun rəisi Mirvari xanım Zeynalova bizə çox şəxsən çox köməklik göstərdilər. Və mən də gəldim, oturdum. Bu məktəbdə yox idi. Ansambl yaratdım, iki ansambl yaratdım. Yəni ki, yox idi burada. İnstrumental ansambl yaratdım bir və qədim alətlərdən ibarət folklor ansambl yaratdım iki. Və burada şagirdlər də qatdım ansamblara. Ki, qoy, həm şagird, müəllim, kontingent bir yerdə olsun, səhnədə bir yerdə olaq. Və o cümlədən də birinci məqsədim də, əlbəttə ki, mən özüm də səhnədə olmalı idim. Çünki bu işləri yaradıb, yəni ki, qıraqda dayana bilməz idim. Ona görə də səhnədə ilə başda özüm olmaqdan bütün məktəbi yığdım. Sağ olsunlar, bizim bu xor kollektivi də yaratdım, müəllimlərdən ibarət. Yəni, özünüz indi gördüyünüz gün, yəni ki, onun qiymətini, dəyərini mən verə bilmərəm. Yəni, onun dəyərini sizlər verə bilərsiniz. Hansı səviyyədə idi, necə idi? Əslində, bu yubiley tədbiri mənim üçün böyük bir intiham idi. Mən qarşıma həqiqi mənada böyük bir, bir məqsəd qoymuşdum ki, bu yükün öhdəsindən mən gəlməliyəm. Və bizim Azərbaycan Respublikası Mədəniyyət Nazirliyinə bizim gözəl şəxsiyyət Vüqar müəllim Baxışov gəlmişdi. Və öz fəxri fərmanları ilə gətirmiş, fəxri fərmanı gətirmişdi. Siz özünüz də gördünüz bizim İcra başımız Cənab Elxan Usulov da öz hədiyələrini tərtib elədilər. Yəni də bunların hamısı, mən bilirdim ki, çox böyük bir məsuliyyətin altına girmişəm. Həm mən bilirdim ki, nazirliyimizdən də nümayəndə gələsdi və nəinki musiqçilər, hətta digər insanlar da burada, bütün şəhər ictimaiyyəti çıxış edəsidir. Və bunun, bu qədər ictimaiyyətin qarşısında şəxsən mənim, elə bil ki, mən bunu özümə imtahan sayırdım. Şəxsən mənim bir intihamı idi, görürüm. Mən bu 2 ildə gəldiyim müddətdə yaxşı, mən nə qardım. Belə deyək ki, 80 illik idi, 78 il, məsəl üçün, digər direktorlar işləyib, uğurları çox olub. Onlar da, yəni ki, hər bir addımda məktəbə uğur gətiriblər. Amma mən özüm-özümə də belə bir qarşıma məqsəd qoymuşdum ki, görürüm, istədiyim bir
sədim o nailiyyəti əldə edə biləcəm. İnanın ki, biz dayanmadıq. Həftənin bir iki günü instrumental ansambla məşğul edim, iki günü folklor ansamblına məşğul edim, iki gün xorla məşğul edim. Yəni ki, həftədə bir gün boş vaxt yox idi ki, biz dayanaq. Şəxsən mən hər gün özüm başda olmaqla bu ansambla yaratdım və özüm məşğul olmuşam. Və sonunda da siz özünüz də gördünüz ki, hansı səviyyədə olduğunu siz gördünüz. Belə deyək ki, tədbirdə bizim Abid Kələviyev çıxış elədi, kamançada özünüz gördünüz. Bizim o uşağımız laureatdır, respublika laureatdır. Və bu uşaqlardan başqa bizim digər laureatlarımız da var. Sadəcə biz yığcam olsun deyə biz bunu çox böyük 2 saat eləyə bilərdik, 3 saat eləyə bilərdik. Məsəl üçün ora şagirdlər də daha çox gəlb eləyə bilər. Düzdür, şagirdlər gəlb elədik, amma əslində biz bunu bir konsert xarakterli eləmişdik deyə. Ona görə də şagirdlər həm ansamblda var idi, həm solo ifalarda var idi. Amma biz elə elədik ki, biraz yığcam olsun. Səbəb o idi. Amma biz istəsək əlbəttə ki, şagirdlərimizdən də böyük bir konsert təşkil və hər ilin sonunda onsuz da məktəbin yekun konserti olur və şagirdlərdən ibarət olur. İndi biz qismət olsa şagirdlərimizdən ibarət məsəl üçün belə turlar təşkil etmək istəyirik. Gedək başqa məktəblərdə, gedək başqa rayonlarda da biz şagirdlərimizi göstərək, həm də müəllimlərimizin qüvvəsini göstərək. Bilirsiniz, həm də burada bir iş var ki, şagirdlərlə müəllimlər məşğul olur, düzdür. Burada bir iş var ki, həm də müəllimlər burada istəsə də istəməsə də öz üzərində, yəni ki, hər həftədə 2 gün biz məşğul olurduq və müəllimlər də öz üzərində işləyirdilər. 89 məzunumuz olub. Onlardan bir neçəsi bizim Şəki Musiqi Kollecinə daxil olub. Bir neçəsi də təhsilinə davam edir. Ən çox, deyək ki, çoxsu təhsilinə davam eləməyə daha çox fikir verir. Ali təhsil almaq istəyirlər. Ancaq onu da deyim ki, lap ali təhsil də alsalar, hər bir insanın musiqi təhsili olması vacibdir. İnsanın dünya görüşü dəyişir. İnsanın dünyaya baxışı dəyişir. Və açıqını deyim ki, musiqi məktəbi oxuyub qutaran insanın fərqli olur, xarakteri də fərqli olur. Ona görə də mən şəxsən özüm belə məsləhət bilərəm ki, hər bir Azərbaycan evladı musiqi təhsilası daha yaxşı olar. İnkişafa doğru getməliyik. Bütün dünyada sivilizasiya gedir və biz bunu görürük. Əlbəttə ki, bu bizi aparmalıdır. Mütləq yuxarılara, yüksəklərə aparmalıdır. Biz bundan kifayətlənməli deyilir. Şəxsən mən bu yubileyi elədim, qutardım və hamı elə bildi ki, yəqin daha biz istirahətə heç olmasa bir 3 gün, 5 gün də olsa saat, amma səhərsi günü Vüqar müəllim çox sağ olsun. Vüqar baxışıb nazirlikdən gələn nümayəndəmiz. Səhərsi günü oturduq, ətraflı söhbətlədi. Vüqar müəllim elə təkliflər verdi ki, həqiqi mənada Vüqar müəllimin təklifləri məni çox düşündürməyə başladı. Mən çalışacağım ki, əlbəttə Vüqar müəllimin o gözəl təkliflərini mən həyata keçirim, doğruldum. Əlbəttə ki, biz dayanmağa haqqımız yoxdur. Ömür gedir, gün gedirsə biz çalışmalıyıq. İnşallah elə bizim yubileyin səhərsi günündən bir gün keçdi. Bir gün, yubileydən bir gündən sonra indi mən adını demək istəyirəm, hansısa bir əsərlər üstündə başladıq biz çalışmağa və hal-hazırda da çalışırıq. Təbii ki, o mənim şəxsi fikrimdir, mən bunu söylədim. Əlbəttə ki, şahmat da gözəldir, idman da gözəldir, hər biri gözəldir. Amma musiqi tam fərqli bir şeydir. Baxın, belə bir şey, belə bir düşünək ki, hər hansı bir, məsəl üçün, bizim rəsim işləyirlər şagirdlərimiz və mütləq bunun sərgisində hər hansı mütləq orada fon musiqi gedir. O fon musiqi o rəsmi əslində canlandırır. Musiqi həqiqətən ruhun qidasıdır. İnsan əsəbləşəndə görürsünüz ki, hansısa bir musiqiyə qulaq asır. İnsan qəmlənir, hansısa bir musiqiyə qulaq asır. Musiqi əslində böyük bir varlıqdır. Musiqidə 7 not var. Görün, neçə əsrlərdir musiqilər yazılır və heç bir-birinə oxşamır. Görün, nə boyda möcüzə var. Milyon yox, milyard yox, görün, nə qədər musiqilər. Amma görün, nə boyda möcüzə var ki, heç biri bir-birinə oxşamır. Və musiqi dünyası belə bir dünyadır ki, əlbəttə mən onu nəyə görə çox istəyirəm ki, şagirdlərimiz, məsəl üçün, valideynlər bu haqda düşünsün. Bugün o qədər bayağı musiqilər, o qədər belə bir musiqilər var ki, heç olmasa bugün bizim məktəbimizi təhsil alan şagirdlər, sabahlarım o musiqiyi eşidəndə də heç ona əhəmiyyət vermir.
Ona görə ki, bizim böyük şairlərimiz, bizim böyük bəstəkarlarımız Azərbaycana o qədər zəngin bir tarixi var ki, heç açığını deyim ki, o musiqilər gələndə şəxsən insan özünü döndərib qırağa getmək istəyir, o musiqiləri eşitməsin. Amma gəlin Üzeyir Hacıbəyov, Sənsiz, Sevgili Canan və yaxud da və digər heç bundan doymaq olur. Heç vaxt doymaq mümkün də deyil. Mən arzulayaram ki, şəxsən mənim iki evladım var, ikisi də musiqiçidir. Şəxsən mən evladlarımı yönətdim, yönləndirdim ki, qoy gələcəkdə bir vətənimizə layiqli bir musiqiçilər olsun. Bunların hamısı bizim millətimizin gələcəyimiz üçün vacib, önəmli bir amildir ki, musiqi lazımlı bir, heç vaxt musiqidən uzaq dayanmaq olmaz. Siz təsəvvürləyin ki, musiqidən uzaq dayansa biz harada olarıq? Təsəvvür eləmək mümkün deyil.